Sürətin bəy, Erşad bəy belə hesab edir ki, platformanın bir o qədər də fərqi yoxdur. Bu Moskvada həll oluna bilər, Brüsseldə həll oluna bilər və yaxud da Vaşinqton seçim olaraq göstərilə bilər. Amma əsas məsələ odur ki, Azərbaycan öz şərtlərinə həmin masalarda diktə eləyə bilsin. Bugün proseslərin, bu ümumiyyətlə sülh müqaviləsinin hansı masada həll olunması daha real görünür? Düzdür, qarşıda Brüssel görüşü var, amma biz hər zaman qərbdə hər hansı bir görüşdən sonra dərhal Moskvada, Soçidə bir görüşün keçirildiyinin də şahidi oluruq. Təbii ki, rəqabət gedir və necə ki, Rusiya bu geopolitik proseslərə müdaxilə edə bilir, bu rəqabət davam edəcək. Ondan Brüssel və Vaşinqtonu bir-birini tamamlayan mərkəzlər və proseslər kimi baxıram. Yəni, onları bir-birindən ayrılması şərt olaraq mümkündür. Vaşinqton və Brüssel koordinasiya olunmuş proses aparırlar. Eyni maraqları xidmət edirlər. Eyni maraqları xidmət edirlər. Və hazırda hər iki mərkəz, Vaşinqton və Brüssel, sülhdə öz maraqlarına görə, maraqlı olduğuna görə, orada nəsə gözləmək olar. Baxmayaraq ki, yaxın perspektivdə mən sülh anlaşmasının əldə olunacağına inanmıram. Çünki hələli şərait və şərtlər, lazımı şərait və şərtlər tam yetişməyib. Amma proses o istiqamətdə gedir. Moskvada isə belə maraq olmadığına görə orada mən mümkün görmüm. Bu qədər aydın. Yəni hesab edirsiniz ki, məsələ Moskvada heç bir halda həll oluna bilməz. Sülh istəməyən bir mərkəzdə siz öz mövqeyinizi nə qədər güclü müdafiə edirsinizsə, bu alınmayacaq. Çünki qarşı tərəfə elə təkliflər irəli sürüləcək. Məsələn, Moskvada Ermənistana, Qarabağ ermənilərinə elə təkliflər verirlər ki, mətbuata da hətta sızır ki, baxın, Paşinyan artıq onların dili ilə desək, dırnaq arası Dağlıq Qarabağın üstündən xətt çəkibdir, biz müdafiə edirik sizi. Biz olmasaq, onun heç yadına da düşmür. Eyni şey fransızlar deyirlər. Yəni, bu gün ona görə deyirəm, İranın da ki, danışıqlara müdaxilə edə bilmir, amma başqa xəttlə hərəkət edir. Ermənistana lazımı bütün destruktiv yardımları göstərir. Erşad bəy, amma maraqlı bir məqama toxundu. Dedi ki, bugün Ermənistanda anti-Rusiya əhval ruhiyyəsini görürük və belə hesab edirlər ki, Rusiya Ermənistanın arxasında dayanmır bu proseslərdə. Azərbaycan cəmiyyətində də belə bir tendensiyanın olması əslində, dedi, təhlükəlidir. Burada paradoks ifadəsi işlədildi. Burada heç bir paradoks yoxdur. Ermənistan deyir ki, Rusiya bizim hərbi siyasi müttəfimizdir, biz KTMT-də bir ittifaqdayıq. Niyə bizi müdafiə eləməyib hərbi yolla? Ermənistan istəyirdi ki, bütün hərbi dəstək verilibdir Ermənistana. Yecənə qalırdı ki, Rusiya silahlı qüvvələri canlı qüvvə ilə iştirak eləsin birbaşa. Hətta, məsələn, müəyyən raketlərinin, İskəndər raketlərinin atılmasını Rusiya həyata keçiribdir. Bunu biz bilirik. Azərbaycan dövləti də bilir, silahlı qüvvələr də bilir, kəşfiyyat da bilir. Prezident də bundan ötürü xatırlayırsa, sorğu da rəsmi göndərdi Rusiya Müdafiə Nazirliyinə. Bu günə kimi o sorğuya cavab da yoxdur. Bütün kömək olunubdur. Ermənilər istəyirdi ki, Ruslar gəlib onların əvəzindən vuruşsunlar. Yəni, onların bu maksimalist istəyini Rusiya yerinə yetirə bilmədiyinə görə onlar ondan narazırlar. Rusiyada bu dərəcəyə qədər dəstək verib. Canlı qüvvə ilə niyə dəstək verə bilməyib? Çünki canlı qüvvə ilə dəstək versəydi, onda Türkiyə, Azərbaycan, İngiltərə, İzrail, Pakistan, Çinlə üzbə-üz qalacı idi və Azərbaycanı Türkiyənin itirəci idi. Yəni, bir balans yaratmaq həm Ermənistanı, həm də Azərbaycanı mürəkkəb bir oyun quraraq təsir zonasında saxlamaq üçün müəyyən mənada bəli, Azərbaycana güzəşdə getməli oldu. Çünki əks təqdirdə bu balansı qura bilməzdi. Və bu gündə görürsünüz, məhz bu mürəkkəb balansın hesabına həm Ermənistana təsirini saxlayır, iştirakını saxlayır, həm də Azərbaycanda təsirini saxlayır və Azərbaycanda iştirakını təmin edibdir. Yəni, bu biraz mürəkkəb balansdır və ilk baxışda paradoks görünə bilər, deyildiyi kimi. Amma mən burada paradoks görmürəm. Bunu bir qədər incələdikdə, burada bunun arxasında Rusiyanın mürəkkəb balans oyunu dayanır. Hər iki keçmiş post-sovet ölkəsini nəzarətdən buraxmamaq, öz təsirini saxlamaq. Yəni, bir tərəfə maksimum kömək edib, o bir tərəfə maksimum ziyan vurmaq, bir tərəfi itirməyə gətirib çıxaracaq. Ona görə də heç bir tərəfə o maksimum kömək edə bilməz.